Bu ildə əmək qıslatları orta aylıq əmək göstəricisində önəmli artım imkan yaradacaq ki, bu da gələnlərin əvəlində pensiyaların növbəti dəfə daha yüksək faizlə indeksləşdirilərək artırılmasının imkan verəcək. Pensiyacılarının sosial müdafiəsində yeni istiqamət və onlara əlavə dəstək olaraq 2022-ci ilin əvvəlindən pensiyacılara maddi yardımlar verilməsi təmin olunub. Ümumməsaslarla pensiya təyin olunmuş şəxslərə 2022-ci il üzrə rüblər üzrə bölünüb verilməklə 200 manat, pensiyacı hərbçilərə, xüsusi rütbəli şəxslərə və başqalarına isə 2022-ci ilin əvvəlindən pensiyaların 10%-ə qədər aylıq maddi yardım ödənilib. Bu ilin əvvəlindən həmin maddi yardımlar onların pensiyaları tərkibinə daxil edilməklə pensiyaları artırılıb. Bu artım edildikdən sonra Prezident İlham Əliyevin sərəncamı ilə 2023-cü il 1 yanvar tarixinədək təyin edilmiş pensiyalar Dövlət Sosial Statistika Komitəsinin təqdim etdiyi məlumata əsasən 2022-ci il üzrə orta aylıq nominal əməyə haqqının illik artım tempinə uyğun olaraq 14.7 faiz indeksləşdirilməklə bu il yanvarın 1-dən artırılıb və yanvar ayının artımının fevral ayının pensiyası ilə birgə verilməsi təmin olundu. Gördüyünüz kimi, həm pensiyaların sığorta hissəsinin, həm qulluq saicina görə pensiyasına əlavələr təyin edilmiş pensiyacılara münasibətdə həmin əlavələrlə birlikdə müəyyən edilmiş məbləğin, həm də 2023-cü il yanvarın 1-dən pensiyaların tərkibinə daxil edilən maddi yardımların indeksləşdirmə əsasında artımı təmin olunub. Bu ildən pensiya artımında vahid indeksasiya metoduna keçilməsi bütün pensiyacılara münasibətdə vahid, bərabər yanaşmaya keçid təmin edib. Yəni bu ildən qulluq stajına görə əlavə alan pensiyacılarının pensiyalarını da hər ilin əvvəlində indeksləşdirilərək artılmasına başlanılıb ki, bu da nəticədə həmin şəxslərin pensiyalarında da hər il olmaqla daimi artımı təmin edir. Nəticədə 2023-cü ilin əvvəlindən həm ümumi əsaslarla pensiya alanlar, həm də qulluq stajına görə əlavə alan pensiyacılar daxil olmaqla ümilikdə 1.1 milyon pensiyasının pensiyası indeksləşdirilərək artırılıb. Bu artım üçün illik əlavə olaraq 728 milyon manat xərclənib. Sərancamla tətbiq edilən indeksasiya üzrə artım 2022-ci üzrə orta inflyasiya dərəcəsini, yəni 13.9% üstələyir. Eyni zamanda sərancamla istehlak qiymətlərinin indeksinin ötən il üzrə illik səviyyəsinə uyğun olaraq sığortalıların fərdi hesablarındakı pensiya qapidallarında 13.9% indeksləşdirməklə artırılır ki, Qada əmək müqaviləsi əsasında işləyən şəxslərin fərdi izablarındakı pensiya kapitalının təkcə hər ay onların əmək haqqlarından sosial sığorta ayrımları ilə deyil, həmçinin hər ilin əvvəlində dövlət tərəfindən indeksləndirmə əsasında da müəyyən artımına haqqda olduğunu göstərir. Pensiyaların indeksləşdirilərək artırılması elektron sistem üzərindən avtomatik şəkildə həyata keçirilir və bu artımın tətbiq edilməsi üçün vətəndaşların hər hansı müraciətinə sərarə təqdim etməsinə ehtiyac qalmır. Onda bildirək ki, son illər ölkədə əmək hüquqsi salahatlarının uğuru kimi əməyyatlarda da ciddi artımlar baş verir ki, bu da orta aylıq əməyyatın artmasına səbəb olmaqla, bu əsasda hər ilin əvvəlində pensiyalarında daha yüksək faizlərlə e, indeksləşdirilməklə e, artılmasına imkan yaradır.